Oxumuşuq, borcumuzu yerinə yetirib bir müddət onu yetirəcək. Mənim haqqımı qaytarın. Gələn verilişdə yaxşı olmayacaq. Qorxuzmaq deyil o. Olanı deyəcəm. Deyəcəyim özü vergülünə kimi 17 yaşındamız birbirimizi tanıyırım. Ayıbdır. Qutaraq bunu. Mən nazirliyə, qərargah rəisinə, nazirin özü də demək istəyirəm ki, çoxunuzu 17 yaşından tanıyıram. Ayıb olmazmı ki, mən danışım nə var nə yox və hər bir zabitlər kimdir? Mən danışım mı, ayıb deyil mi? Bizə dünya baxır, mənim haqqımı niyə qaytarmırsınız? Bu fikirləri Kanal 13 efirində yayımlanan Rüfət Muradlı ilə açıq söz verilişində ehtiyatda olan polkovnik leytinant Fuad Zeynalov səsləndirib. O bildirib ki, 239-cu taburda bir nəfər belə müharibə qeydiyyatından keçib pulunu ala bilməyib. Eyni zamanda mən haqqımı tələb edib ala bilmirəmsə, mən nə zabitəm deyə ehtiyacı olub olmamasından asılı olmayaraq haqqının qaytarılmasını tələb edib. Daha sonra polkovnik leytinant aparıcı Rüfət Muradlıya xitabən, xahiş edirəm məni çağırın bir neçə gündən sonra. Mən bir-bir bunun hamısını açıqlayayım. Bir-bir kim kimdir, kim hardadır, kim necədir deyə bildirib. Nazirlikdə, nazirliyə mən nə demək istəyərdim, əgər belə bir fürsət edilmək istəyirsə. Mən nazirliyə, qərargah rəisinə, nazirin özünə, mən yenə qeyd edirəm. Çoxsunuzu 17 yaşından tanıyıram. Ayıb olmaz ki, mən bir-bir danışım, hər bu mülkülərin nə bilir, heç nə bilmir. Mən danışım mı, nə var, nə yox. Və hər biri zabitlər kimdir, mən danışım mı? Ayıb deyilmi sizə, dünya baxır bizə. Mənim haqqımı niyə qaytarmırsınız? Mən zabitəm, bu işləri görmüşəm, kitab yazıb qutarma olmaz. Mənim kimi minlərdir zabitlər var. 239 dediyim o tabor bir nəfər də müharibə qeydatından keçib pulunu ala bilmir. Niyə ala bilmirlər onlar? Nə də uşaqların taksiri, 5-6 müharibə döyüş keçibilir. Döyüşlərindəki napravlinlər, yerlər, döyüşlər, döyüşürlər. Niyə ala bilmirlər onlar? Mənim haqqımı mən tələb edib, ala bilmirəmsə, mən nə zabitəm? Bir çöpdür, mənim ehtiyacım var, buna yoxdur, fərq eləmir, çöpdür, haqqımı qaytarın məni. Araşdıraq, olmuşam yanınızda. Nə nağıl danışırsınız, indi o nağılları mən danışmışsınız, bir-bir. Ayıb deyilsiniz, gələn verilişdə mən özür istəyirəm. Xahiş edirəm, mənim çağırım bir neçə gündən sonra. Mən bir-bir bunları almışsın, açıqlayayım, bir-bir kim kimdir, kim haradadır, kim necədir, necə olub, necə olub, qutarın da bunu. Düzgün ordu quraq, düzgün qulluğumuzu eləyik. Haqqımı da qaytarın məni, çağırın bir araşdıraq. Haqqımı qaytarın məni. Mən mülkü müdafiənin zabiti deyiləm. Mən oxumamışam. Mən zabitəm, mənə deyilərimi heç biriniz bir yerdə yıxışsız eləməmsiniz. Mən xəbərdarlıq eləmişsiniz. Mən heç yerdə qorsa eləməmsiniz. Onları siz yaxşı bilirsiniz. Nə ilə bunu yiyeceğim? O söz var, deyil, abrımdan sakit dururam, söz atıram, atıram. Nə ilə olacaq? Hər birinci gəlin verirsən, mənə tanımırsan, gücümü bilmirsən, ağlımı bilmirsən sən. Bilmirsən mən kimə? Sən bilirsən ki, akademiyaya sənin özü dilinlə dedin ki, akademiyada sənin atabı soruşurlar hamısı. Niyə getmirsən, imtihansız akademiyada hər bir Frunze'da oxuya bilərsən. Dedim mən, Rusla, Erməni ilə bir masada otura bilmərəm. Mən gəlib balta axtarıb kimsə baltalayan deyilim. Mən bilirdim orada nə olacaq. Orada getmədim, qaldım burada. Torpağımı qorumaq üçün. Yoxsa mənim bir artıq zvaniyə vermişsiniz, bir medal almışam. Neynəmişəm, yoxsa nəyəsə dalına düşmüşəm, heç vaxt. Nəyəsə ağzımı açmışam. Ayıb deyilmi sizə? Bundan sonra qoymaq lazımdır. Yəni, nə də bu? Şeydən... Uşaqsınız siz. Mən uşaq deyiləm. O cür vəsifə, masadırsa oturduğunuz masayla bir oturacaqdır. O yeri sizə veriblər. Hər birimiz bərabər insanlarıq. Ağlımız hamısı birdir. Heç biz deyilməz məndən ağıllısınız. Mən də kimləsə ağıllıyam. Ola bilməz. Oxumuşuq, borcumuzu yerinə yetirib bir müddət. Onu yetirəcək. Mənim haqqımı qaytarın. Gələn verilişdə yaxşı olmayacaq. Qorxuzmaq deyil o. Olanı deyəcəm. Deyəcəyim özü vergülünə kimi. 17 yaşındamız birbirimizi tanıyırım. Ayıbdır. Qutaraq bunu.